Bünövrəsində etibar və inam olan dostluq. Bu, o qədər də çətin deyil. Yetər ki, ürəkdən arzulayasız. Nə istədiyinizi bilin. Əvvəlcə dərin duyğularla bağlana biləcəyiniz bir dost axtarın. Dar gündə də, şad gündə də daim sizin yanınızda olsun. Siz onunla paylaşdığınız kimi, o da sevincini və kədərini sizdən gizlətməsin. Gülərüzlü insanlarla dostluq etməyə çalışın. Seçdiyiniz adamın ətrafdakılarla necə rəftar etdiyini müşahidə edin. Əgər gülərüzlüdürsə, əsl sizin axtardığınız adamdır. Çünki gülərüzlü insanların şuur altında səmimi və xeyrxah bir xarakter dayanır. Özünüz olun. Bəzən istəməsək də, özümüzü başqası kimi aparmağa məcbur oluruq. Amma sonradan bu cür davranmaqdan bezirik. Başqası kimi görünməkdən yoruluruq. Dost seçimində mütləq özünüz olun. Əgər bütün davranışlarınızla, xarakterinizlə həmin şəxsin xoşuna gəlmirsinizsə, ondan sizə dost olmaz. Təbəssümünüz bol olsun. Bu o demək deyil ki, hər yetənin üzünə yeri gəldi, gəlmədi, gülümsüyün. Amma incə təbəssüm söz ordusunun sərkərdəsidir. Təbəssüm sustuqda da bizim yerimizə danışa bilər. Təbəssüm xeyrxah arzuların müjdəçisidir. Dostunuzun üzünə gülümsəməklə ən səmimi hisslərinizi ona çatdırmış olursunuz. Heç kim təbəssümün qarşısında biganə qala bilməz. Dəstək olun. Dost dar gündə tanınar deyiblər. Ona görə də dost olmaq istədiyiniz adamın hər anında yanında olmağa çalışın. Problemlərin öhdəsindən gəlməkdə ona dəstək olun. Axı siz də ondan məhz bunu gözləyirsiniz. Mənəm-mənəmlik etməyin. Bütün dostluqlarda mən anlayışı arxa plana keçməlidir. Qarşınızdakıları dinləmədən, biganəliklə mənəm-mənəm desəniz, dostluğunuzdan fədakarlıq gözləməyə haqqınız yoxdur. Özünə dəyər verməyin də bir sərhəddi var. Empatiya yaradın. Empatiya özünü başqasının yerinə qoymaqla onun hisslərini yaşamaqdır. Dostunuz kədərlidirsə, özünüzü onun yerinə qoyub, onun kədərinə şərik olun. Lakin zamana və məkana görə dostunuzun kədərlənməməsi üçün də çalışın. Saxtakarlıqdan uzaq olun. Saxta sevinc və kədər hissləri ilə dostunuzun diqqətini cəlb etməyə çalışmayın. Dostunuza həqiqəti deyin. Rol oynamaqla dostluğunuzu uçuruma apara bilərsiniz. İfrat səmimi olmayın. Hər şeyin İfrat dərəcəsi insanları yora bilir. İfrat səmimilik dostluğu körləyən bir amildir. Ona görə də dostunuzla da çox həddindən artıq ifrat dərəcədə səmimi olmayın, yoxsa dostunuz bir gün sizdən uzaqlaşa bilər. Xüsusi ehtiram. İki insanın bir-birinə xüsusi ehtiramı olmasa, onların dostluqları baş tuta bilməz. Çalışın ki, dostunuzun icazə verdiyi qədər onun daxili dünyasında olun. Artıq suallar verməklə, yersiz maraqlanmaqla dostluğunuzu poza bilərsiniz. Aradakı xətir hörməti qorumaq lazımdır. Sərhədləri tanıyın. Ən yaxın dostlar da bəzən tək qalmaq istəyirlər. Dostunuza tək qalmaq üçün şərait yaradın və arada özünüz də azacıq ondan uzaqlaşın ki, sizin boşluğunuzu hiss etsin. Görsün ki, onun həyatında önəmli bir yeriniz var. Yox deməyi bacarın. Həyat bəzən bircə kəlmə sözdən ibarət olur. Yox. Bu bir kəlməni vaxtında demək lazımdır. Yoxsa itirən tərəf siz olarsınız. Doğrudur, dostluqda güzəştlər olmalıdır. Amma hər məsələdə yox. Ən əsası, sadə tanışlıqla əsl dostluq arasındakı fərqi anlayın. Sadə tanışlıqla əsl dostluq arasında çox fərq var. Unutmayın, dost axtarmağa sərf etdiyiniz vaxt sizə əsl insanı qazandıra bilər. İnsanların elə ən böyük qazancı da insan qazanmaqdır. Ətrafdakı insanlara sizi tanımaq üçün imkan yaradın və yeni insanları özünüzlə tanımağa cəhd edin. Çalışın ki, dost dediyiniz insan sizin ehtiramınıza layiq olsun. Dostlar, videonu bəyənsəniz, videonun altındakı bəyən düyməsini basmağınızı və demədi demə kanalına abunə olmağınızı sizdən xahiş edirəm.
İzlədiyiniz üçün təşəkkürlər.